Vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. İTV Xəbərin bugün olan son buraxılışını təqdim edirik. Studiyada Elnarə Məmmədlidə və canoslar. Dığ yaşayış məntəqəsi istiqamətində erməni hərbiçisinin yaralanması yalandır. Müdafiə Nazirliyi. Türkiyədə əskərləri daşıyan avtobus açdı. 2 şəhid, 45 yaralı var. Fransa pensiya islahatlarına qarşı keçirilən etiraz aksiyalarının növbəti dalğasına hazırlaşır. Bir may nümayişində 650 minə qədər insan iştirak edə bilər. Buraxılış imtihanına pəncərədən daxil olmaq istəyən və mobil telefon gətirən şəxslər kənarlaşdırıldı. İmtihanın nəticələri bir ay ərzində elan olunacaq. İndi isə daha ətraflı. Prezident İlham Əliyev Boeing şirkətinin icraçı vitse-prezidenti, Boeing Commercial Airplanes şirkətinin prezidenti və baş icraçı direktoru Stanley Dili qəbul edib. Görüşdə Azərbaycanla Boeing şirkəti arasında 8 ədəd müasir Boeing 787 Dreamliner təyyarəsinin alınmasına dair bu yaxınlarda razılaşmanın əldə olunması mühüm hadisə kimi qiymətləndirilib. Qarabağda və Şərqi Zəngəzurda yeni hava istiqamətlərinin açılmasının önəmi vurğulanıb. Formula 1 yarışının Azərbaycanda yüksək səviyyədə təşkil olunduğu bildirilib. Prezident İlham Əliyev Beynəlxalq Avtomobil Federasiyasının prezidenti Məhəmməd Bin Sulayimi qəbul edib. Görüşdə Azərbaycanla Beynəlxalq Avtomobil Federasiyası arasında uzun illər mövcud olan uğurlu əməkdaşlıqdan məmnunluq ifadə edilib. Bildirilib ki, ölkəmizin uzun illər dünya səviyyəli çox önəmli tədbirlərə, o cümlədən idman yarışlarına ev sahibliyi etməsi beynəlxalq əməkdaşlığa mühüm töhfə verir. Bakı şəhər halqasında Formula 1 üzrə Dünya Çempionatının 4-cü Azərbaycan Qran Prisinin əsas yarışını Prezident İlham Əliyev, 1-ci xanım Mehriban Əliyeva və ailə üzvləri izləyib. Qeyd edək ki, Formula 1 yarışında hər biri 2 pilotdan ibarət 10 komanda mübarizə aparıb, pilotlar qalibi müəyyənləşdirmək üçün Bakı şəhər halqasında 2 saat ərzində 51 dövrə vuracaqlar. Davam edirik, hörmətli tamaşaçılar. Deməli, Türkiyədə Şırnaqda Türkiyə Silahlı Qüvvələrinin şəxsi heyətini daşıyan avtobus aşıb. Hadisə nəticəsində 2 əsgər şəhid olub, 4 əsgər olmaqla 45 nəfər xəsarət alıb. Türkiyənin Milli Müdafiə Nazirliyi şəhidlərin ailələrinə başsağlığı, yaralılara şəfa diləyib. Qəzanın səbəbləri araşdırılır. Rusiya qoşunları əsas səylərini 4 istiqamətdə cəmləşdirib. Həmin istiqamətlər Mariinka, Liman, Avdiyevka və Baxmutdur. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Gün ərzində Rusiya ordusunun 58 hücumu dəf edilib. Əsas döyüşlər isə Baxmutda davam edib. Rusiya Müdafiə Nazirliyi də məlumat yayıb. Belə ki, Kupyansk istiqamətində Ukraynanın təxminən 85 canlı qüvvəsi və 2 zirehli döyüş maşını zərərsizləşdirilib. Özbekistanda referendum baş tutmuş hesab edilir. Seçkilərdə iştirak 70%-dən çox olub. Bu barədə ölkənin Mərkəzi Seçki Komissiyasının sədr müavini Bəhram Küçükarov bildirib. Ölkənin qanunvericiliyinə əsasən referendum seçicilərin azı 50% iştirak etdikdə baş tutmuş sayılır. Xatırladaq ki, referendum konstitusiya mətninə dəyişiklik edilməsi ilə bağlı keçirilir. Artıq parlamentin hər iki palatası və Konstitusiya Məhkəməsi tərəfindən təsdiq edilən əsas qanunun mətnində maddələrin və konstitusiya normalarının sayı artırılıb. Ümumilikdə əsas qanunun 65% yenilənməsi təklif edilir. Dəyişikliklərdən biri ölkə prezidentinin səlahiyyətlərinin... Bangladeşdə 1995-ci ildə çayları çirklənmədən qorumaq üçün qanun qəbul edilib. Qanuna görə bütün sənayelər təmizləyici qurğulardan istifadə etməli idi. Lakin bir çox müəssisə qanunu pozdu. Nəticədə isə Briganga çayı ekoloji problemlərlə üzləşdi. Çayın hazırki vəziyyəti barədə sıradakı sujetimizdə. 20 il əvvəl Məhəmməd Cahid Briganga çayına qayıqçı kimi fəaliyyət göstərmək üçün gəlib. O vaxtlar su təmiz idi, çimə bilirdik. İndi isə çayın suyu qaralmağa başlayıb. İlin bu vaxtında 80% insanımızın gözlərində problemlər yaranır. Gözlərimiz qızarır, şişir, yəni aydın görə bilmirik. İnsanların bu problemlərinin səbəbi Briganga çayına atılan böyük miqdarda tullantılardır. Yaranmış acınacaqlı vəziyyət həm insanların sağlamlığına, həm də çayın ekosisteminə ziyan vurur.
Təxminən 20-30 ili əvvəl çayda su yaxşı idi. Mən müxtəlif növ balıqlar tuturdum. İndi çay mənşət və sənaye tullantılarının atılması səbəbindən çirklənib. Burada artıq balıq yoxdur. Bangladeş Çindən sonra dünyanın ikinci ən böyük geyim ixracatçısıdır. Bununla belə yerli sakinlər və ekofəalların fikrincə, sənayenin inkişaf etməsi çayın ekoloji problemlərinin əsas səbəblərindən biridir. What is the solution here? Həl yolu nədir? Dəkkənin su və kanalizasiya idarəsi tərəfindən idarə olunan su təmizləyici qurğunu aşkar etmişik. Çayın yaxınlığında yerləşir. Əgər su və kanalizasiya şəbəkələri ona qoşulsaydı, o zaman Buriganqa heç olmasa çirklənmədən az da olsa xilas ola bilərdi. Buriganqa nə qədər çirkli olsa da sakinlər bura gəlməyə davam edir. Çayın gələcəyi isə hələ də sual altındadır. Bir vaxtlar Bülbülə gölünün ətrafı da məişət tullantıları ilə çirklənmişdi. Ərazi az qala zibil və qamışlıqdan ibarət idi. Artıq gölün ətrafında abadlıq işləri aparılır, çirkəb su və tullantılardan təmizlənir. Plana görə yaxın gələcəkdə gölün ətrafında bulvarın yaradılması nəzərdə tutulub. Ətraflı sıradakı sujetdir. Hələ bir neçə il öncə paytaxtın bir sıra göllərinin bərpası istiqamətində işlər nəzərdə tutulmuşdu. Bülbülə gölü də abadlaşdırılacaq ərazilərin siyahısına daxil idi. Nəhayət, o gün yetişdi. Paytaxtın Suraxanı rayonu Bülbülə gölünün ətrafında abadlıq işləri aparılır. Görülən işlər çərçivəsində göl tullantılardan və çirkab sulardan təmizlənir. İşlər bitdikdən sonra ərazidə yaşıl istirahət zonasının salınması planlaşdırılır. Sakinlər tez-tez gölün məişət tullantıları ilə çirkləndirilməsindən şikayətlənirdilər. Hətta bununla bağlı dəfələrlə aidiyyatı qurumlara müraciət etdiklərini də bildirirlər. Bu gölün əvvəlki vəziyyəti çox bərbad idi, ürəkaçan deyildi. Təəssüflər olsun ki, sakinlərin özləri tərəfindən, xüsusilə Başqanov tərəfində yaşayan sakinlər tərəfindən və kənardan gətirilən tikinti, məişət tullantıları tərəfindən ciddi şəkildə zibillə çirkləndirilirdi. Çox sağ olsunlar ki, müraciətlərimizi nəzərə aldılar. Mən dəfələrlə Ekologiya və Təbii Sərvətlər Nazirinə, Prezident Administrasiyasına, dövlət başçısına müraciət etmişdim ki, bu gölü qorumaq lazımdır. Sakinlər gölün ətrafında aparılan abadlaşdırma işlərini sevinclə müşahidə edirlər. Kiçikli-böyüklü hər kəs illərdir cəfasını çəkdikləri mənzərənin səfalı günlərini də görəcəkləri günü ümidlə gözləyirlər. Deyilənə görə, işitdiyimizə görə burada park salacaqlar. Bu doğrudan da belə olsa gər, belə park salsalar burada. Bu çox gözəl olar özümüz üçün də, biz pensionerlər üçün də, balaca uşaqlarımız üçün, nəvələrimiz üçün də, misal üçün, gələr inəbələrimizlə oturarıq, dincələrik, istirahət edəyərik. Bu da çox gözəl olar. Əraziyə baxış keçirən Bakı Abadlıq Xidmətinin əməkdaşı bildirdi ki, kanalizasiya sularının axıdılması gölün çirklənməsinin əsas səbəbidir. Gölə kanalizasiya xətlərinin tökülməsi dayandırılacaq. Yəni sırf təmiz su və gölün suyu təmizlənəcək. Bülbülə gölünün ətrafı qamışlardan, zibillərdən təmizlənir. Yekunlaşma, tamamlanma işləri görülür. Tullantı və kanalizasiya sularından təmizlənən gölün ətrafında gələcəkdə gəzinti və velosiped yollarının salınması da nəzərdə tutulub. Xanlar Əlizadə, İlqar Abdullayev, İTV Xəbər. Baramaçılıq İpək qurdunun bərpası istiqamətində isə ölkəmizdə xüsusi dövlət proqramı icra olunur. Fermerlərdə bu sahəyə maraq oyatmaq məqsədi ilə müxtəlif layihələr həyata keçirilir. Artıq fermerlərə İpək qurdu toxumunun ilk hissəsi paylanılıb. Müasir tələblərə cavab verən və Cənubi Qafqazda hələlik yeganə olan Qaxdamazlıq İpəkçilik stansiyasında İpək qurdunun yetişdirilməsi üçün yetərincə imkan və texnologiyalar var. Bu səbəbdən Çindən gətirilən 11500 qutu hibrid İpək qurdu sənaye toxumu burada inkubasiyaya qoyulur. Çin Xalq Respublikasından gətirilən İpək qurdu toxumları 10 gün müddətində Qaxdamazlıq İpəkçilik stansiyasında inkubasiya dövrü keçir. Və bu gün Respublikanın 17 rayonundan gələn fermer təsərrüfatlarına paylanacaq. Mütəxəssislər toxumların inkişaf prosesini izləyir, otaq temperaturunun normada qalması üçün nəzarət edirlər. Soyuducudan çıxan toxumları 2 gün otaq temperaturasında saxlayırıq. Ondan sonra 24-25 dərəcə temperaturu 65-75% rütubətdə saxlayırıq. Toxumlar 11-ci günü bizə kəşfiyyatçı qurtlar verir. Kəşfiyyatçı qurtlar verəndən sonra biz başlayırıq toxumların çəkilmə prosesini aparmaq. Bu ilki nəticələrimiz
yaxşıdır. İpək qurdu toxumlarının saxlanma şəraiti və inkişaf prosesində Kənd Təsərrüfatı Naziri Məcnun Məmmədov da iştirak edib. Hal-hazırda olduğumuz stansiyaya daxil olmaqla Ağsu, Zaqatala, Bərdə, Zərdab rayonlarında da qurutma məntəqələri var və bu qurutma məntəqələrində hal-hazırda toxumlar inkubasiyaya qoyulub. İnkubasiya mərhələsi başa çatan kimi bu toxumlar əvəzsiz şəkildə kümçülərə paylanacaq və düşünürəm ki, qısa bir müddət içərisində bu paylama prosesi başa çatdırılacaq. Qeyd edək ki, kümçülərlə imzalanan müqaviləyə əsasən istehsal olunan yaş barama müvafiq qurum tərəfindən 5 manata təhvil alınacaq. Dövlət isə istehsal olunan hər kilogram yaş baramaya görə kümçülərə 6 manat subsidiya ödəyəcək. Anar Abbasov, Rasim İslamov, Bəxtiyar Atayev, İTV Xəbər, Qax. Əhalinin rahat gediş-gəlişində xüsusi əhəmiyyətə malik Qəbələ avtomobil yolunun Muğanlı-İsmayıllı Qəbələ hissəsinin yenidən qurulması davam edir. Sözü gedən yol dağlıq və iri ağacların olduğu ərazidən keçdiyindən inşa zamanı ekologiyanın qorunmasına ciddi əməl olunur. Hazırda istinad divarlarının, drenaj sistemlərinin tikintisi işləri görülür. Bütün bunlar yolun sürüşməyə davamlı olmasına hesablanıb. Bu işlər çərçivəsində bir böyük asma körpü, həmsinin uzunluğu təqribən 1 kilometrə yaxın olan yeraltı tunel inşa edilir. Bu işlər yekunlaşdıqdan sonra həm paytaxt istiqamətinə, həm şimal-qərb rayonlarına gedən avtomobillərin yolları qısalacaq. Ağsu çayı üzərindəki böyük asma körpüdəki işlərin də 30%-dən çoxu icra edilib. Hazırda dayaqların gövdə hissələri tikilir. Körpüdən sonra qarşıya çıxan tunelin çıxışında da işlər sürətlə davam edir. Söz gedən yol əsasən dağlıq və iri ağacların olduğu ərazidən keçdiyindən inşa zamanı ekologiyanın qorunmasına ciddi əməl edilir. Onlara elə bir ciddi neqativ təsir yəni gözlənilmir. Çünki o tunel gördüyünüz kimi, məsələ ona görə bu ərazidə təxminən 3 hektar meşə, əgər əks bir variantı üstünlük verilsəydi, 3 hektar meşə yol layihəsi altında qalacaqdı. Amma tunelə üstünlük verilməsi ilə həmin o 3 hektar meşə mühafizə olunmuş oldu. Layihə çərçivəsində texnoloji ardıcıllığa uyğun şəkildə torpaq işləri, qazma, əks dolğu, yol yatağının tikintisi yerinə yetirilir. Həmçinin su ötürücülərin inşası aparılır. Yol 2 zolaqdan 4 zolağa genişləndirərək insanların rahat hərəkətini və turizm inkişafı üçün böyük əhəmiyyət daşıyan yolun tikintisi davam etdirilir. Bildiyiniz kimi yolda bir asma körpü, bir tunel və 15 ədəd körpü inşa olunur. Yolun ümumi uzunluğu 76,8 kilometrdir. Qeyd edək ki, söz gedən yol paytaxtı İsmayıllı, Qəbələ, Oğuz, Şəki, Qax, Zaqatala və Balakən rayonları ilə birləşdirən ən qısa yoldur. Rəşad Rəşidov, Tərlan Salahov, Anar Abbasov, İTV Xəbər, Ağsu. Şirvanda bir nəfər kənar şəxsin pəncərədən imtihan binasına daxil olmaq cəhdinin qarşısını alıb. Hadisə Dövlət İmtihan Mərkəzinin 9-cu sinif şagirdləri üçün keçirdiyi növbəti buraxılış imtihanında baş verib. Bundan başqa mobil telefon aşkarlandığı və köçürməyə şərait yaratdığı üçün ümumilikdə 4 nəfər imtihandan kənarlaşdırılıb. Qeyd edək ki, buraxılış imtihanında 48 mindən çox şagird iştirak edib. Nəticələr bir ay ərzində elan olunacaq. Və sonda uzun sürən xəstəlikdən sonra 82 yaşında vəfat edən qarmon ifaçısı Avtandil İsrafilovla vida mərasimi keçirilib. Heydər məscidində keçirilən vida mərasimində onun ailə üzvləri, Mədəniyyət Nazirliyinin nümayəndələri, sənət dostları iştirak ediblər. Mərasimdən sonra mərhum 2. Fəxri Xiyamanda dəfn olunub. Qeyd edək ki, Avtandil İsrafilov Azərbaycan İfaçılıq Məktəbinin inkişafındakı xidmətlərinə görə Xalq Artisti Fəxri adına və Şöhrət ordeninə layiq görülüb. Eyni zamanda Azərbaycan Respublikası Prezidentinin fərdi təqaüdçüsü idi. Sənətkar ölmür. Əsl sənətkar, böyük sənətkar yaşayır, yaradır. Bax, elə bir sənətkardır ki, Avtandil elə bir sənətkardır ki, xalqı üçün, həmi dövlət üçün, həmi əzizləri üçün, hamısı üçün gözəl bir xatirə qoyub sənəti ilə. Avtandil həmi mehriban, həmi səmimi, həmi dost sevən bir insan idi. Avtandil elə bir sənətçi idi ki, təkrar olunmaz.
böyük itki oldu. Avtomobil Azərbaycanın incəsənətində üzağılıq edib. İkinci avtomobil olmayacaq. Avtomobilin sənəti göz qabağında olub. Allah ona rəhmət eləsin. Zeynəb xanım da başsağlığı verdi. Ansamblımız hamısı başsağlığı verdi. Onun ailəsinə, balasına. Belə hörmətli tamaşaçılar, İTV Xəbərdən bugünlük sizə çatdıracağımız xəbərlər bunlar idi. İndi isə efirimizi İTV Xəbər yekunla həmkarım Nigar Sabirqızı davam etdirir. Hər vaxtınız xeyir olsun Nigar. Salam, hər vaxtınız xeyir olsun. İTV Xəbər yekun aprelin son bazar günündə az sonra efirdə olacaq. Bu həftə bir sıra hadisələr baş verdi. Onları təhlil etməyə və proqnozları verməyə çalışacağıq. Odur ki, izləyin deyirəm.